xanım bizim Azərbaycan gülüş səhnəsinin o mən deyərdim ki, lideri azdır onun üçün. Mən deyərdim ki, Qaymağı. Korifeyidir, korifeyidir. Qara cəmaatın sevgilisiyəm. Tamam, İlham, bax bu bərəkə də ürəklə deyirəm. Mən Allaha and verirəm ki, bu qara cəmaatdan olan məhəbbəti Allah mənə də yoldaşlarıma. Ulan çıxar yadımdan qocalmışam mən o biraz sözünü. Sənin yaddaşını yiyib. Barat çəkib dedi bir dəfə ki, kimsə dedi Barat xanıma ki, buna görə teatr gətirib o tər aristokrat çisti kvartırdan gətirib gör harda. Dedi kuşbazların içinde dedi belə qurban olum o kuşbazlara. Qurban olum o semişkə satanlara. Qurban olum belə bax o tamaşa bizim xalqımız odur. O bizim əsl xalq odur. Xalq nümayəndələri. Onlar olmasa heç bizim Onlar olmasa heç bizim səhnəmiz Bizim olmaz, çörəyimiz zalımız da olmaz. Hamısı xalqın çörəyidir biz yeyirik.